Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərim mən göy qutabı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün mən qutablıq olan göyərtilərdən istifadə edirəm. Gizitgən, zincirim, ispanaq, göy soğan, keşniş, şüyüd, dağ keşnişi, kəvər bu göylərdən istifadə edirəm. İlk öncə göyləri yaxşı yuyuram. Yuduqdan sonra xırda şəkildə doğrayıram. Doğradığım göyləri dərin bir qabın içərisinə əlavə edirəm. Mən göylərimi doğrayıb bitirdim. İndi isə bir ədəd soğan doğramaya başlayıram. Soğanı xırda kub şəklində doğrayacağım. Soğanları da doğrayıb bitirdikdən sonra ayrı bir qabın içərisinə əlavə edirəm. İndi isə bir kasa pendiri, yağlı pendirdən istifadə etmişəm mən. Əlimlə beləntinə xırda parçalar halına gətirirəm və soğanın içərisinə əlavə edib birlikdə qarışdıracağım. İndi isə xəmiri yoğurmağa başlayıram. 1 kg undan istifadə edirəm. Yarım xörək qaşığı xörək duzu əlavə edib ilıq su ilə yoğurmağa başlayıram. Xəmir nə çox bərk, nə çox yumuşaq olmalıdır.
Artıq xəmiri yoğurdum. Gördüyünüz kimi xəmir burcuna şumallaşdıqda, parıldadıqda hazırdır. Bir 5 dəqiqə qoyuram dinləndikdən sonra kündə halına gətirib kəsəcəm. Masanın üstünə un səpib, xəmiri əlavə edirəm və xəmiri rulon şəklinə gətirib kiçik ölçüdə kündələr kəsəcəm. Kündələrimi yuvarlaq hala gətirirəm. Əlimlə bu cür nə gördüyünüz kimi ucumun içərisində fırlayıram bir əlimlə də. Kündələri yuvarlaq hala gətirib bitirdikdən sonra yaymağa başlayıram. Gördüyünüz kimi bu ölçüdə xəmiri yaydım, bitirdim. Mən peynirimlə göyərtini bir-birinə qatmıram. Çünki peynir duzlu olduğu üçün göyərtinin suyunu çıxarda bilir. Onun üçün kənarda bir qabın içərisində az-az hazırlayıb bu cürünə qutabın içərisində əlavə edirəm. Peynir duzlu olduğu üçün göyərtiyə duz əlavə etməyə ehtiyac yoxdur. Və gördüyünüz kimi bu qaydada kənarlarını əlimlə bağlayıram bərk. Mən qazın üstünə 2 ədəd soba listini iç-içə qoyub bu cürünə bişirirəm. Çox qəşəng bişirir, rahat şəkildə. Ev şəraitində pişirməyin üsulu bu cürdür. Yəni ya böyük bir ölçüdə tava ya belənçinə bu cürünə soba listlərinin içərisində bişirmək olur. Yandırmır gördüyünüz kimi çox rahat şəkildə altını vamxudda saxlayırsınız. Çox gözəl bişirir. Və gördüyünüz kimi hər üzü yaxşı qızarıbdır. Artıq ocaqdan götürürəm. Götürdükdən sonra isti-isti üstünə kərə yağı sürtürəm. Artıq mən qutablarımı bişirib bitirdim. Çox gözəl, çox dadlı bir qutablar alındı. Nap-nazik xəmirlə çox gözəl, içərisində çox gözəl, mükəmməl bişdi. Hər kəs hazırlasın. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Kanalıma dəstək olmamısınızsa, dəstək olun, abunə olub bəyənməyi unutmayın və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik.